Tehran belə gerrənə baxsaz, bir ildə peyc açarlar, bir ildə də olarlar 1 milyonu, 2 milyonu. Yəni tərəf ağzını açır deyir, atır 2 milyon view yedi. Cələ voy چقدر قشنگ گفتی وای فدای ا گفتنت وای filan vay بهمان. Bu türk cəmaatın o da muhteva yazırsan, işləyirsən, filmberdar, edit, ahəng, o əl, bu əl. Kommentidə gəl yazır sıçma ağzına. Niyə bu cürsüz? Ya söy, dadaş söymüsən? Baxma da rədd elə. Tərbiyyəti xanəvadə kimi gəlib burada göstərmə. Hala sən nənə bacılığla evdə o cür danışırlar, niyaz da sən də gələsən xalqın nənə bacısı ilə eşikdə o cür danışasan. Bəyənmisən, rədd elə. Biz türklər başarmadıq bir-birimizdən himayət eləyək. Elə biri istir gedə üstə yapışırlar, qıçından səçirlər şay. Mən bəd fars işləyəcəm. Valla gəlsinlər başıma da dolansınlar. Mənim də peycim qalxsın. Türk işləyirəm, nə mənə qoyuram, gəlirəm görürəm türklər aşağısın. Nə olub?